Mədəniyyət Nazirliyi Xristiyan İrsimizi Tanıyaq layihəsi çərçivəsində Azərbaycanda yerləşən kilsələrin video görüntülərini arxivləşdirir. Videolarda kilsələr haqqında ətraflı məlumat yer alıb. Nazirlikdən reala bildirildi ki, növbəti belə video çarx azad edilmiş ərazilərdə yerləşən Xristiyan abidələri haqqında olacaq. Mədəniyyət Nazirliyi Xristiyan İrsimizi Tanıyaq adlı layihənin icrasına başlanmışdır. Layihə çərçivəsində Azərbaycan ərazisində Xristiyan dininə mənsub olan və eyni zamanda dövlət tərəfindən qorunan kilsələr, ibadətgahlar, məbədlərə dair video çarxlar təqdim olunur. Çox qısa zamanda onlarla yaxın video çarxlar artıq ictimaiyyətə təqdim olunmuşdur. Layihə çərçivəsində növbəti video çarx Gəncə şəhərindəki Aleksandr Nevski Rus Pravoslav kilsəsində nəzərdə tutulubdur. Xatırladaq ki, Mədəniyyət Nazirliyinin Xristiyan İrsimizi Tanıyaq layihəsi çərçivəsində bundan öncə hazırlanan video Alman Lüteran kilsəsinə həsr edilib.